Urbanizasiya və regional fərqlər. Dünya əhalisi məskunlaşma növünə görə iki qrupa bölünür: kənd və şəhərlər. Kənd yaşayış məntəqələri qrup və dağınıq halda olur. Şəkil 1-də verilən qrup məskunlaşma növüdür. Burada evlər bir-birinə yaxın olur. İkinci şəkildə isə dağınıq məskunlaşma əks olunur. Burada isə evlər tək-tək halda yerləşir və bir-birindən uzaqda cəmləşir. Qrup məskunlaşma növləri əsasən Avropada, Asiya, Afrikada, eləcə də Azərbaycanda rast gəlinir. Dağınıq məskunlaşma növü isə ferma tipli olur və bunlar əsasən Şimal Avropa ölkələrində, Mərkəz Asiya, Amerika Birləşmiş Ştatları, Kanada üçün səciyyəvidə. Şəkildən gördüyünüz bu Avropada olan məskunlaşma növü qrup, Mərkəz Asiya və Afrika ölkələrində isə dağınıq məskunlaşma növü səciyyəvidir. Müasir dövrdə yer kürəsində əhalinin yerləşməsi daha çox şəhərlərin coğrafiyasına uyğun gəlir. Şəhər həyat tərzinin genişlənməsi, şəhər əhalisinin artması və təsərrüfatın şəhərlərdə toplanması prosesinə urbanizasiya deyilir. Urbanizasiya prosesinin 3 əlaməti var. Bunlara birinci daxildir: şəhər əhalisinin artım sürətinin çox olması. İkinci xüsusiyyət: əhali və təsərrüfatın əsasən böyük şəhərlərdə cəmlənməsi. Üçüncü xüsusiyyəti isə şəhərlərin genişlənərək aqlomerasiya və meqalopolislərə çevrilməsi ilə bağlıdır. Hazırki dövrdə dünyada şəhər əhalisinin payı kənd əhalisinin payına nisbətən çoxluq təşkil edir. Qrafikdə 2020-ci il üçün nəzər salsaq, burada dünya üzrə əhalinin, yəni şəhər əhalisinin payı 55% əks olunub. Ancaq əvvəlki illərdə isə dünyada kənd əhalisinin payı daha çox idi. Məsələn, 1950-ci ildə dünyada kənd əhalisi 70%, şəhər əhalisi isə 30% təşkil edirdi. Hazırki dövrdə isə şəhər əhalisinin artım sürəti kənd əhalisinin artım sürətindən çoxdur. Regionlar üzrə urbanizasiyanın azalma qrafiki əks olunub. Şimal Amerika, Latin Amerikası, Avstraliya, Asiya və Afrika. Yəni bu ardıcıllıqla şəhər əhalisinin azalması bu qrafikdə öz əksini tapır. Aqlomerasiya əsasən şəhər tipli məskunlaşma məntəqələrinin müəyyən bir ərazidə, yəni kompakt ərazidə toplanması prosesidir. Aqlomerasiya mərkəzində duran iri şəhərlərə nüvə şəhər, ətrafında olan şəhərlər isə peyk şəhər adlanır. Hazırda dünyanın 6 ölkəsində Çin, Hindistan, Amerika Birləşmiş Ştatları, Braziliya, Rusiya və Meksikada şəhər aqlomerasiyanın sayları daha çoxdur. Yəni bu 6 ölkə dünyada aqlomerasiya sayına görə fərqlənir. Dünyanın ən nəhəng şəhərləri, yəni aqlomerasiyaları isə Tokyo, Mexiko, New York və San Paulo şəhərləridir ki, bunlarda əhali sayısı 30 milyon nəfərdən çox olur. Bu şəkildə də nüvə və peyk şəhərləri əks olunub. Aqlomerasiya mərkəzində duran Moskva şəhəri nüvə, Moskva ətrafı olan şəhərlər isə peyk şəhərləri hesab olunur. Xəritə sxem üzrə dünyada olan iri aqlomerasiyaların yayıldığı ərazilərə baxaq. Şimal Amerikada ABŞ ərazisində iri şəhərlər Los Angeles, Detroit, New York, Meksikada Mexiko, Braziliya dövlətində Rio de Janeiro, São Paulo, Argentinada Buenos Aires. Avropanın iri aqlomerasiyaları paytaxt şəhərlərdə əsasən London, Paris, Roma, Rusiyada Moskva şəhəri, Türkiyə, İstanbul, Misirdə Qahirə, Nigeriyada Lagos şəhəri, Cənubi Asiya ölkələrində Hindistanda New Delhi, Mumbai, Kəlkütdə, Pakistan, Kəraçi, Bangladeş, Dəkkə və Şərqi Asiya ölkələrində də Pekin, Seul, Tokyo kimi şəhərlər, Cənub Şərqi Asiyada da Jakarta şəhəri dünyanın iri aqlomerasiya şəhərlərinə aiddir. Aqlomerasiya şəhərlərinin birləşməsi nəticəsində meqalopolislər yaranır. Dünyada əsasən 6 meqalopolis mövcuddur. Bunların 3 dənəsi Amerika Birləşmiş Ştatlarında yerləşir. Sakit Okean sahilində Sansan, ölkənin mərkəz hissəsində göl ətrafı və yaxud da Tipiç, ABŞ-ın şimal-şərq hissəsində də şimal-şərq, Bosfor və yaxud da Atlantik sahili meqalopolisi misal çəkə bilərik. Avropada İngiltərə və Rainbow meqalopolisi yerləşir ki, bunların ikisinin birləşməsi Göy Banan adlı meqalopolisin formalaşmasına səbəb olur. Şərqi Asiyada da Yaponiya dövlətində Tokkaido meqalopolisi mövcuddur. Meqalopolislərin tərkibinə daxil olan şəhərləri nəzər salaq. Rainbow meqalopolisdə Niderlandda Rotterdam, Amsterdam, Almaniyada Rhein-Ruhr və Main-Ruhr şəhərlərini misal çəkə bilərik. İngiltərə meqalopolisində London, Birmingham, Manchester, Liverpool, Sheffield şəhərləri, Tokkaido meqalopolisində Tokyo, Yokohama, Kawasaki,
Nagoya, Boss Washington tərkibinə daxil olan şəhərlər, Boston, Philadelphia, New York, Washington ve Baltimore şəhərləri, Sansanda, San Diego, San Francisco, Los Angeles, Sacramento şəhərləri var. Chiefs megalopolisində isə Chicago, Detroit, Cleveland ve Pittsburgh şəhərlərini misal çəkə bilərik ki, bu megalopolis tərkibində olan şəhərlərə aiddir. İngiltərə və Rainbow Megalopolis'in birləşməsindən qeyd etdiyimiz kimi Göybanan Megalopolis'i formalaşır və Göybanan tərkibində olan ölkə və şəhərlərə nəzər salaq. Böyük Britaniyada London, Liverpool, Manchester, Birmingham, Belçikada Brüssel, Antwerpen, Niderlandda paytaxt şəhəri Amsterdam, eləcə də digər şəhərlərdən Haqa və Rotterdam, Lüksemburg, Almanya'da olan şehirlerden Rhein-Ruhr, Frankfurt-Main, München, Nürnberg, Stuttgart, Fransa'da Paris, Strasbourg-Lille, İsveçre'de Zürich ve Basel, İtalya'da ise Turin, Milan ve Genya şehirleri Göybana Megalopolis'in tərkibine daxildir. Bu şekilde harita sxeminden de gördüğünüz gibi Böyük Britaniyadan İtalya'ya kadar olan ölkə ve əraziler Göybana Megalopolis'in tərkibine aid olur. Urbanizasiya prosesinin mənfi cəhətləri də var. Mənfi xüsusiyyətlər ondan ibarətdir ki, şəhərlər artdıqca, genişləndikcə, yəni burada əhali sayı çoxaldıqca ekoloji problemlər baş verir. Şəhərlərdə çirklənmə kəskin xarakteri daşıyır. İri şəhərlərdə tüstü dumanı, smog yaranır. Dünyanın ən iri çirkli şəhərləri Çində, Hindistanda, Rusiya və bəzi Afrika ölkələri üçün səciyyəvidir. Şəhərlərin böyüməsi, sıxlığın artması, eləcə də bir sıra problemlərin səs-küy, tıxac, zibil, tüstü, su qıtlığı kimi problemlərin artması müasir dövrdən müşahidə olunur. Bu problemləri həll etmək üçün memarlar, sosioloqlar, coğrafyaçılar, fantastik janr müəllifləri gələcək şəhər layihələri irəli sürürlər. Belə şəhər layihələrindən su hövzəsində, quruda, kosmik fəzada yerləşən şəhər layihələrini misal çəkə bilərik. Şəkillərdən göründüyü kimi Dubai'da üzən şəhər, Braziliyada okean dibində yerləşən şəhər, ABŞ-da nəhəng göydələnlər şəhəri. Yəni bunlar gələcək üçün hazırlanmış şəhər modellərinə daxildir. İnkişaf etmiş ölkələrdə şəhər əhalisinin payı çox olur. Bunlarda urbanizasiya səviyyəsi 75% və daha çox. İnkişaf etməkdə olan ölkələrdə isə urbanizasiya səviyyəsi azlıq təşkil edir. Ortalama 41%-dir. Urbanizasiya səviyyəsinə görə ölkələr 3 qrupa ayrılır. Yüksək urbanizasiya, orta və aşağı. Şəhər əhalisi 50%-dən çox olan ölkələr yüksək, 20-50% arası olan ölkələr orta, 20%-dən az olan ölkələr isə aşağı urbanizasiya səviyyəsinə malik olan ölkələr hesab olunur. Urbanizasiyanın yüksək səviyyəsi Avropa ölkələri, Rusiya, Yaponiya, ABŞ, Kanada, Avstraliya, eləcə də Latın Amerikası ölkələri üçün səciyyəvidir. Neftlə zəngin olan Ərəb ölkələrində də urbanizasiya yüksəkdir. Bunlara Səudi Ərəbistanı, Küveyt, Liviya və digər ölkələri misal çəkə bilərik. Orta urbanizasiya Çin, Hindistan, İndoneziya, Afrikanın bəzi ölkələri, Misir, Madagaskar üçün səciyyəvidir. Urbanizasiya səviyyəsi ən aşağı olan ölkələr isə dünyanın kasıb ölkələridir ki, bunlara Laos, Vietnam, Sudan, Niger, Nepal, Efiopiya kimi ölkələri misal çəkmək olar. Urbanizasiyanın dünya üzrə yayılması xəritə sxemini nəzər salaq, göründüyü kimi boz rənglə verilmiş ərazilərdə urbanizasiya 80%-dən çoxdur. Belə ölkələrə ABŞ, Kanada, Avstraliya, Avropa ölkələrinə misal çəkə bilərik. Ən aşağı urbanizasiyaya malik olan ölkələr isə Afrikada, Hindistanda, Əfqanistan, Pakistan, İndoneziya kimi ölkələr üçün səciyyəvidir ki, bunlarda urbanizasiya göstəricisi daha aşağı olması ilə səciyyələnir. Urbanizasiyanın müxtəlif növləri mövcuddur. Bunlara suburbanizasiya və yalançı urbanizasiya prosesini misal çəkə bilər. Urbanizasiyanın sürəti əsasən onun səviyyəsindən asılıdır. Urbanizasiya inkişaf etmiş ölkələrdə dərininə baş verir. Şəhərlər böyüdükcə şəhərlərdə ekoloji vəziyyət kəskin xarakteri daşıyır və şəhərin varlı təbəqəsi rahat yaşamaq məqsədilə şəhər ətrafına köçür. Urbanizasiyanın bu cür prosesini suburbanizasiya adlandırırlar. İnkişaf etmiş ölkələrdə İngiltərə, Norveç, İsveç, İsveçrə, Fransa, eləcə də ABŞ, Kanada, Yaponiya kimi ölkələrdə suburbanizasiya prosesi müşahidə olunur. Yəni suburbanizasiya prosesinin baş verməsinin əsas səbəbi şəhərlərdə ekoloji problemlərin kəskin xarakteri daşımasıdır.
Urbanizasiya səviyyəsinin aşağı olduğu ölkələrdə isə bu proses eninə müşahidə olunur. Yəni şəhər əhalisi artır, iqtisadi inkişaf sürəti isə ləngir. Yalançı urbanizasiyanın baş vermə səbəbi də kəndlərdə kütləvi şəkildə işsizliyin baş verməsi, əhalinin şəhərlərə köçməsi və şəhər ətrafında düşərgələrdə yaşaması ilə bağlıdır. Kasıb məhəllələri yaranır şəhər ətrafında. Belə rayonlar Afrikada Bidonvil, Latin Amerikasında Braziliya dövlətində Favel, Türkiyədə Gecəqondu adlandırılır. Yalançı urbanizasiya prosesinin baş verdiği ölkələr Latin Amerikası ölkələri, Meksika, Braziliya, Argentina, Çili, Venezuela kimi dövlətlər. Şəhərlər isə Latin Amerikasında eləcə də Asiyada, Afrikada yerləşən şəhərlərdir ki, bunlara Mexiko, Hindistanda Dehli, İndoneziyada Jakarta, Misirdə İskəndəriyyə, Braziliya dövlətində São Paulo şəhərini misal çəkə bilərik. Şəkil üzrə nəzər salaq, yuxarıdakı şəkildə suburbanizasiya prosesi əks olunub. New York şəhərinin mərkəz hissəsində göydələnlər hündür binalar üstündə, şəhər ətrafında isə kiçik yaşayış məntəqələri mövcuddur. İkinci şəkil isə yalançı urbanizasiya prosesini əks etdirir. Rio de Janeiro şəhərinin mərkəz hissəsi sanki Avropanı xatırladır. Ətrafında olan yaşayış binaları isə kasıb məhəllələridir ki, bu da bu ərazidə favel adlandırılır. Dünyada şəhər əhalisi artdıqca, yəni şəhərlər böyüdükcə bir sıra məskunlaşma problemi müşahidə olunur. Buna, yəni şəhərlərin böyüməsinə, artım sürətinin, şəhər əhalisinin artım sürətinin çoxalması şəhər partlayışı adını alır. Hazırki dövrdə bu şəhər partlayışının qarşısını almaq üçün bir sıra tədbirlər görülür ki, bu tədbirlərdən biri də hündür göydələnlərin inşasıdır. Hazırda dünyanın müxtəlif ölkələrində hündür göydələnlər mövcuddur. Ərəb Əmirliyində Xəlifə bürcü 828 metr, Çində Şanxay gülləsi 632 metr, Səudiyyə Ərəbistanda Kral Saat 601 metr yüksəkliyə malikdir, ABŞ-da New York və Çində Tayvan ərazisində də Taybey gülləsidir ki, bu da 509 metr yüksəkliyə malikdir.